Natiq bəy, elə bu səbəbdən demə görüşdən öncə Birləşmiş Ştatlar öz diplomatını göndərmişdi Azərbaycana və burada nəqliyyat məsələləri müzakirə ediləcəyinə bağlı xəbərlər də yayıldı. Yəni Azərbaycanın təklif etdiyi, xüsusən də Zəngəzur dəhlizi ilə bağlı məsələnin müzakirəsi masadadır. Bilirsiniz, bu sülh müqaviləsi, bunun imzalamaq məsələsi bugün çox mürəkkəb hadisələrlə üzləşir. Bir tərəfdə Rusiyanın biz təzyiqini müşahidə etməkdəyik. Bilirsiniz ki, mitinqlərlə paralel olaraq bir də Qarabağ separatçılarına Rusiya tərəfindən məhz Qarabağ ərazisi ilə, Ermənistandan Qarabağ ərazisi ilə silahlar daşınır. Digər bir tərəfdə qonşu İran Azərbaycana qarşı informasiya savaşı başladıb və Azərbaycanla İran sərhəddində konkret terror hadisələrin başlaması təhlükəsi realdır. Başqa bir tərəfdə Ermənistanda Azərbaycana qarşı sərt ritorika və davranışları görürük. Yeni Azərbaycan ərazilərinin işğalı ilə bağlı erməni mediasında konkret yazılar, informasiyalar, dezinformasiyalar dərc olunur. Və bu kontekstdə bir də həll olunmayan digər məsələlər var ki, bunlardan biri kommunikasiyaların açılması və sərhədlərin müəyyənləşməsi, eyni zamanda Qarabağda mövcud olan Ermənistan ordusu və separat rejimə bağlı terrorçu ünsürlərin Qarabağdan çıxarılması məsələsi kimi problemlər mövcuddur. Və bu xüsusda Soçidə bu məsələlər müzakirə olunanda nəzərə alın ki, Ermənistan rəhbərliyi bir mənalı olaraq Qazağın və Naxçıvanın bir kəndinin Azərbaycana qaytarılmayacağını bəyan ediblər. Yalnız Qazağın iki kəndini Baqanis Ayrım və Bərxudarlı kəndlərinin qaytarılmasına razılıq veriblər ki, bu kəndlər də kommunikasiya məsələlərində o qədər də əhəmiyyət daşımır. Ancaq digər kəndlər, xüsusilə də Naxçıvanın Kərki kəndi, bilirsiniz ki, digər region ölkələri üçün xüsusi kommunikasiya və lojistik anlamda strateji əhəmiyyət daşıyır. Yəni bu problemlər həll olunmadan sülh müqabiləsini irəliyə aparmaq və ilin sonuna qədər imzalamaq çox çətindir. Ona görə də ABŞ nümayəndələrinin regiona gəlməsi əlbəttə bütün bu problematik məsələləri uzlaşdırmaq istəməsi ilə bağlıdır. Bunun nə qədər mümkün olacağı məsələsi əlbəttə ki, Vaşinqtondakı danışıqlarda mümkün olacaq. Ancaq hər bir halda bu görüş əhəmiyyətlidir. Niyə? Çünki Amerika Birləşmiş Ştatları, baxmayaraq ki, Qərb platformasında prosesi Brüssel həyata keçirir. Amerika Birləşmiş Ştatları bu prosesdə bir dünya gücü olaraq təminatçı dövlət statusunda çıxış etmək istəyir. Və bu da əlbəttə ki, müəyyən mənada həm Azərbaycana, həm də Ermənistana siyasi hərbi yöndə müəyyən təminatlar verə bilər. O baxımdan düşünürəm ki, bu məsələlərdə konkret müddalar razılaşdırılaraq noyabr növbəti dövlət başçılarının Brüssel görüşündə sülh müqabiləsinin imzalanması yönündə konkret irəliyə doğru addımlar atıla bilər. Xüsusilə də sərhədlərin müəyyənləşməsi məsələsində. Bəs necə fikirləşirsiniz? Əgər Moskva tərəfindən bu məsələ də təbii ki, nəzarətdə saxlanılır, izlənilir deyə bilərik. Prosesi Vaşinqtonun ələ alması və Brüssel görüşü çərçivəsində razılaşdırılan bir sənəd var deyə bu istiqamətə açıqlamalar gəlir. Düzdür, rəsmi şəkildə açıqlama gəlməsə də, amma ekspertlər olsun ki, bununla bağlı məsələ gündəlikdədir deyə bilərik. Belə bir proseslər gedəcəyi təqdirdə Moskvanın buna hansı bir müdaxiləsi, hansı formada ola bilər? Yəni, separatçılarla birlik şəklində Qarabağda vəziyyəti gərginləşdirə bilərmi? Moskva bu proseslərə yəni hansı formada müdaxilə edə bilər? Biz artıq bunun təzahürlərini görürük. Rusiya nəyə görə silahları Qarabağa daşıyır? Bütün bunların hamısı, yəni Xan kəndində, Ermənistanda başladılan etiraz prosesi, Qarabağa Rusiya dövlətinin silahlar daşıması əslində sülh müqabiləsinin qarşısını Qərb tərəfdən imzalanmasının qarşısını almaqdan ibarətdir. Bütün proses buna xidmət edir. Ona görə də bir tərəfdə Rusiya, o biri tərəfdə Qərb dünyası hərəkətə keçib, ancaq hər bir halda düşünürəm ki, bu təkcə Amerika Birləşmiş Ştatları və Rusiyadan asılı deyil.
həm də Azərbaycan dövlətindən asılıdır. Və belə bir məqamda əgər Azərbaycan Laçın dəhlizini bir dəfəlik bağlayarsa, bu mənə elə gəlir ki, həm erməni separatçılarına, həm erməni dövlətinə, həm də Rusiya sülh məramlarına ciddi bir mesaj olar.